Dünya şöhrətli, Amerikalı ixtiraçı və sahibkar Thomas Alva Edison 11 fevral 1847-ci ildə ABŞ-ın Ohio ştatında anadan olub. Amerika Birləşmiş Ştatlarında onun adına 1098, xaricdə isə 3000 patent mövcuddur. O teleqrafı, telefonu, küna aparatını təkmilləşdirmiş, elektrik lampasının sənaye üsulu ilə istehsalını təşkil etmişdir. O, həmçinin elektrovoz istehsalına başlamış, fonoqraf kəşf etmişdir. Onun təklifi ilə telefon danışığının əvvəlində alo deyilməyə başlanmışdır. Thomas Edison orta məktəbdə cəmi 3 ay oxumuşdur. İlk 3 aylık təlimdə ciddi irəliləyiş göstərə bilmədiyinə görə müəlliməsi Thomas'ı kütbeyin adlandırmış və bundan sonra o evdə anası tərəfindən təhsil almalı olmuşdu. Edison yazırdı, anam mənə o qədər inandı, o qədər əmin oldu ki, onun ümidlərini qırmamaq üçün nəs etməli olduğumu anladım. Thomas Alva Edison 1876-cı ildə Amerika Birləşmiş Ştatlarında tədqiqat xarakterli ilk laboratoriya açmışdır. Dünyada sənaye və ictimai məqsədlər üçün İşlədiləcək ilk elektrik stansiyası məhz Edisonun rəhbərliyi altında 1882-ci ildə qurulmuşdur. Heç bir insan həyatında Edison qədər patent almamışdır. 85 yaşında axır saatlarında o öz həyat yoldaşına demişdi, əgər ölümdən sonram nəsə varsa bu yaxşıdır, yox yoxdursa bu da yaxşıdır. Mən yaşadığım həyatda mümkün qədər yaxşı işlə görməyə çalışdım. Edison zəhmətkeşliyi və məqsədyönlülüyü ilə fərqlənirdi. Elektrik lampası üçün daxili xətti materialı axtararkən o 6000 materialı sınaqdan keçirmişdir. Lampanın kömür zəncirinin xarakteristikasını tərtib edərkən o 45 saat laboratoriyada fasiləsiz işləmişdi. Ömrünün axır günlərinə qədər o gündə 15-16 saat işləyirdi. Nikola Tesla, məşhur Amerika ixtiracısı, onun haqqında deyirdi. Əgər Edison ot tayasında iyini itirsəydi, mütləq iynəni tapana qədər samanları tək-tək götürüb kənara qoyacaqdı.